Salam aziz tamaşaçılar, hoş gördük. Bugün biz Qaytağı rəqsindən danışırıq. Görkəmli bəstəkarların Qaytağı əsərləri, görkəmli xoreoqrafların müxtəlif quruluşları qonaqlarımızla birlikdə məlumat verəcəyik. Sizinlə mənəm Tahir Elmullayev. Müəllim, çox istərdim ki, siz Qaytağı rəqsinin tarixini bizə deyəsin. Qaytağı sözü hardan gəlib? Qaytağı rəqsinin ilk adını biz eramızdan əvvəl 1-ci əsrdə yaşamış Yunan tarixçisi Strabonun 17 ciltlik coğrafiya əsərinin 11-ci kitabında rast gəlirik. Həmin kitabda Qafqaz Albaniyasında yaşayan 26 soy və xalqların tarixini danışır, o haqda məlumat verir və bu xalqların adının içərisində də Qaytaq xalqının da adı vardır. İkinci belə bir mənbə bizim görkəmli tarixçimiz Abbas Qulağa Bakıxanovun Gülüstan-ı İrəm əsərində. Məlum, bu əsərdə Abbas Qulağa Bakıxanov həm Azərbaycanda, həm Dağıstanda yaşamış Moğol dilində danışan Qaytaq xalqının tarixi haqqında məlumat verir və bu tarixi də həmin əsərdə qədim dövrlərdən 1813-cü ilə qədər həmin o xalqların, orada yaşayan xalqların tarixindən danışılır. Digər bir gözəl mənbəmiz də Övliya Çələbinin səyahətnamə əsəridir. Övliya Çələbi 4 dəfə Azərbaycana səyahət edibdir və 10 ciltlik kitabının 1646-1666-cı illəri əhatə edən ikinci cilddə yenə də Qaytaq xalqından məlumat verir. Və oradan məlum olur ki, Qaytaq xalqı indiki Azərbaycanın şimal bölgəsi, şimal qərb bölgəsi və Dağıstan ərazisində yaşayıblar. Özdə dağlıq ərazidə yaşayıblar. Çünki Qaytaqlar dağ xalqları olurlar. Digər Qafqaz xalqlarının o dağ xalqları kimi Qaytaq xalqı da dağ xalqı olubdur. Və çox igid, mərd, təsəvvür eləyin ki, zirvəsi qarlı dağlarda yaşayan, soyuq hava şəraitinə öyrəşmiş, ondan sonra maldarlıqla, qoyunçuluqla, ovçuluqla məşğul olan bir xalq olublar. Həmişə silahlar üstündə, yəni çox mərd xalq olublar, öz vətənini qoruyan, bilən xalq olublar. Hər şey hazır olan bir xalq. Bəli, bəli. Onların elə milli geyimlərinə fikir verəndə, Qaytaq xalqının biz araşdırdığında milli geyimlər, hər cür silahlanmış bir vəziyyətdə bir döyüşçü, necə deyim, libasında rast gəlirik onlara, elə bir sima açılır. Elə belə də deyil, yəni Qaytağı sözünün mənası da, ümumiyyətlə, Qaytaq bir türk boylarından olub, mənası da qarşı durmaq, sipər mənasını daşıyır. Səbirəyirsiniz, yəni düşmənə qarşı durmaq. Ona görə də, bax, bu rəqs bir döyüşçü rəqsi kimi meydana gəlib ilk dəfə. Əliyev üçün Qaytağı rəqsi nədir? Mənim üçün Qaytağı rəqsi çox möhtəşəm, igidlik. Nə enerjimiz varsa Qaytağı rəqsində hamısı demək olar ki, gedir, amma ki, əlbəttə ki, onu biz yenə də qoruyuruq. Azərbaycanda bizim görkəmli bəstəkarlarımız Tofiq Quliyev, Rauf Hacıyev, Niyazi, onlar gözəl Qaytağı əsərlərini yaradıblar və görkəmli xoreoqraflarda bu musiqiyə, bu Qaytağıya gözəl quruluşlar veriblər. Bu yaranan qaytağılar sırf Azərbaycanın qaytağılarıdır. Çünki sizin yazdığınız çox gözəl bir kitab var, Azərbaycan qaytağı rəqsləri. Burada bəstəkar qaytağıları yox, sırf məhz qaytağı rəqsinə aid olan musiqilərdir. Yəni, bunlar Azərbaycana aid olan bir musiqilərdir. Çox istərdim ki, bu kitabdan da danışasınız və o bəstəkarlardan
Hansılar qaytağı rəqsinə müraciət ediblər? Süleyman Ələsgərovun qaytağı rəqsi var. Bəli. Adil Gəray qaytağı rəqsi yazıbdır. Sonra Niyazinin simfonik qaytağısı var. Bəli. Rəşid Əfəndiyevin qaytağı rəqsi var. Amma mənim topladığım rəqslər bir tədqiqatçı olaraq Azərbaycanın rayonlarından əldə etdiyim 30 qaytağı rəqsi, bu rəqsin hardasa 28-i tamamilə unudulmuş rəqslərdir. Bəli. Və bu rəqslər xalq musiqimizə daxil olan rəqslərdir. Lakin bu rəqsləri bilmədiyimiz üçün, çünki Sovetlər dönəmində qaytağı rəqsləri araşdırılmamışdır. Və sizin əlinizdə tutduğunuz kitab qaytağı haqqında yazılmış ilk kitabdır. Burada həm notlar var, həm qaytağının tarixi var, yaranma Bəli. Tarixi, etimologiyası, oyun qaydaları, onların ifa xüsusiyyətləri. Orada hər bir şey, hətta ritminə qədər orada Bəli. Məlumat verilir. Onu da qeyd eləməliyəm ki, biz bugünə qədər bu unudulmuş rəqslərimizi bilmədiyimizdən biz bəstəkarlarımızın yazdığı qaytağılara müraciət eləmişik. Bəli. Yəni rəqsdə. Xoreoqraflar həmin rəqslərə, bəstəkar əsərlərinə və qonşu xalqların, yəni çərkəzlərin, kabardinlərin, inquşların, yəni onların musiqilərinə müraciət eləmişlər. Ona görə də ləzginka adlandırmışlar, kabardinka adlandırmışlar. Amma bizim öz xalqımıza aid, yəni qaytağı xalqının adını daşıyan rəqslərimiz ola-ola, biz nəyə görə ləzginka, ləzgihəngi, kabardinka kimi sözlər deməliyik? Biz qaytağıya mütləq qaytağı deməliyik. Ləzginka sözü bizim xalqa aid deyil. Qaytağı çox əskidən gələn bir sözdür. Mən bildiyim qədər bu qartallarla əlaqədar olan bir şeydir və əlbəttə ki, qaytağı rəqsində elə qartalla əlaqədar belə bir şey hərəkətləri var. Qurulub. Görünüşdə. Ona görə qaytağı bizə aiddir, lezdinka sözü onlara aiddir. Biz bunu araşdıranda məlum oldu ki, iki mülahizə var. Birinci bu döyüşçü rəqsi olması, ikinci də burada dağ qartalının rəqsdə insan tərəfindən imitasiya olunmasıdır. Yəni, rəqsin sujet xəttində qartalın hərəkətləri ilə insanın oyununun, yəni rəqsinin hərəkətləri uyğunlaşdırılıbdır. Təsəvvür edin ki, rəqqasın duruşu. Bəli. Əlinin, qolunun hərəkətləri. Bilirsiniz ki, qartal qanatlarını necə açır. Burada da rəqqas əllərini açır, dırnağının üstündə durur ayaqda. Yəni, bu qartala xas hərəkət. Sonra sərt baxışları, iti baxışları, sərt ondan sonra cəsarətli hərəkətləri, bəli. Tullanma, sıçrama elementləri ilə zəngin olan xoreografik hərəkətləri. Yəni, bax, bu hamısı qartalın hərəkətlərinə uyğunlaşdırılıbdır. Bəli. Eləcə də burada rəqqasın mütləq geyimi də nəzərə alınmalıdır, Sözsüz. Döyüşçü geyimi olmalıdır və o döyüşçü kimi də onun yəni, kəmərindən mütləq xəncər asılmalıdır. Hə, bu xəncər də simvolik bir məna daşıyır, çünki xəncər təkcə hərbi silah kimi döyüşçü libasının bir atributu yox, Aha. həm də kişilik rəmzi, mərdlik rəmzi daşıyıbdır. Çünki xəncər üstündə söz deyiləndə bu and içmə kimi qəbul olunubdur. Bəli. Xəncərini itirən döyüşçü məğlub sayılıbdır. Bəli. Xəncər bəylərə, xanlara hədiyə verilən bir silah olubdur. Yəni, çox yəni qiymətli, mütləq olmalıdır. Mütləq, yəni bu mərdliyin rəmzi sayılıbdır.
Azərbaycanda iki dənə profesional rəqs ansambulları olub. Biri mahnı və rəqs ansambulu 37-ci ildən bu fəaliyyət göstərir bu kollektiv. Bizim də ansambul 70-ci ildə, mən də birinci günündən işləmişəm ansambul. Bəli, dövlət rəqs ansambulu. Bəli, dövlət rəqs ansambulu 70-ci il oktyabrın 10-unda bizim deməli o kitabçalarımızda yazıldı ki, iş stajı başlanır dövlət rəqs ansambulunda. Bəli. Deməli, 2 il ərzində proqram hazırlandı. Ən çətin dövrlərdən biri də olub qaytağı rəqsinin hazırlanması. Qaytağının rəqs elədiyi kollektivin 99% bir-birini əvəz edirdi. Bəli. Nəriman Kərimov var idi. Bəli. Bəli. Mansur Mamedov var idi bizdə. Zöhrəbov namız. Sonra Fərhad var idi Kandaxov. Bəli. Çox uşaqlar var idi. Yusif Qasımov var idi. Yusif Qasımov. Yusif Qasımov xüsusilə mən qeyd eləmək istəyirəm. Hə, Yusif Qasımov diz üstündə mənim gözümdə, məsələn, sənətkar kimi, mənim gözümdə, məsələn, ondan gözəl, yəni davamlı eləyən yoxdur. Bütün türklər ondan asılı. Mansur, Mansur Məmmədov. Mansur Məmmədov. O elə diz üstə elə tez hərəkət edirdi ki, o texniki tərəfdən demək olar ki, nağara çalan çatdırmırdı, mümkün deyirdi. Məsələn, bu adları çəkilən insanlar dövlət rəqs ansambulu. Dövlət rəqs ansambulu. Dövlət mahnı və rəqs ansambulunda çəkək. Qorxmaz Qurbanov var. Dövlət mahnı rəqs ansambulu. Ələkrəm Aslan. Bəli. Dövlət mahnı və rəqs ansambulundan danışsaq, Kamil Dadaşov var idi. Qorxmaz Qurbanov var idi. Ramiz Eynullayev var idi. Mən üzr istəyirəm, nəyə görə hamının adını çəkə bilmirəm. Əlikram Aslanov var idi. Çoxları, çoxları yəni mahnı və rəqs ansamblində 15 oğlan idi, 15 qız idi. Bəli. Amma əksinə dövlət rəqs ansamblində 30 oğlan idi, 30-a yaxın idi. 28 də 29 da qız idi. Qaytağı rəqsi döyüşçü rəqsi kimi yaranıb. Lakin bu sonradan bir yarış rəqsinə çevrilibdir. Quruluşunda da görmüşük. Rəqsə belə bir quruluşlar da verilib ki, yəni rəqs əvvəlcə orta tempdə hərəkət edir. Yəni kişi rəqsində kişilər orada. Bəli. Orta tempdə oynayırlar. Sonra surət tezləşəndə hər bir rəqqaz bir-birindən fərqli hərəkətlər nümayiş etdirirlər. Özdə çox qəliz, çətin. Və hamısı da öz üstünlüyünü göstərmək istəyir ki, mən üstünəm, mən cəsarətliyəm. Yəni, hərə öz üstü. Bax, bu yarış xasiyyəti buradan yaranıb. Amma sonradan bu qadınların rəqsə gəlişi, bu da bizim Qafqaz xalqlarının mentalitetindən, adət-ənənəsində olan yüksək dəyərlərlə bağlıdır. Bilirsiniz, məsələn, bir kənddə bir oğlan bir qızı sevir. Amma bu sevgisini kənddə bu bildirmək olmur. Yəni, buna qıraqdan baxıb pis görərlər. Və bu sevgisini o saxlayır toya. Toy şənliyində gəlir toyxanaya girir və öz qohum əqrəbasının, qızın qohum əqrəbasının yanında, hamısının gözü qabağında qızı oyuna dəvət edir. Və bu sevgisi ilə bunu bildiribdir. Yəni, qadınların artıq bu rəqslərə gəlişi tempin, surətin azalmasına təsir eləyib. Həmin orta tempdə təzdən qaytağı rəqslərinin yaranmasına səbəb olubdur ki, artıq belə rəqslər yaradıblar. Yeni üslubda qaytağı rəqsinə yeni nəfəs verən bəstəkarlarımız Səid Rüstamov, Tofiq Quliyev, onlar artıq yeni nəfəs verdilər qaytağlarımıza.
Rauf Hacıyev, Fərhad Vəliyev o zaman dövlət rəqs ansamblına Afaq xanım Məlikova dəvət etdi və Rauf Hacıyevin kompozisiyasında olan bir qaytağı rəqsinə Fərhad Vəliyev simfonik orkestrindən olan bir kompozisiya və gözəl bir rəqs qaytağı rəqsi. Onu da deyim ki, Rauf Hacıyevin qaytağısına məhz hətta opera və balet teatrında Rəfiqə xanım, Axundova Maksud müəllim, bəli, Maksud müəllimlə orada quruluş verir. Amma o balet truppası ifa edir. Amma bu dövlət rəqs ansamblında Fərhad müəllim Vəliyevin fürsətdən istifadə edib biz tamaşaçılara o rəqsi təqdim edək və yenə də söhbətimizə qayıtaq. Xoreoqrafların qaytağı rəqsini ifa etmişsiniz. Xalq artistimiz Yusif Qasımov, biz onun qurduğu qaytağı rəqsi ilə bütün ölkələrdə, bütün hər bir yerdə, hər bir zaman olmuşuq. Sadəcə olaraq Eurovision ərəfəsində bizdən bir yeni bir şeylər istədilər. Əlbəttə ki, Respublikan xalq artisti Rüfət Xalqzadənin gözəl bir fikri var idi. O fikri də Afaq xanım da bəyəndi. 40 nəfərə yaxın mahnı rəqs ansamblının rəqqasları və dövlət rəqs ansamblının rəqqasları birgə gözəl bir orada qaytağı rəqs alındı. Başqa ölkələrə gedəndə qaytağı rəqsi mütləq o proqrama salınır. Və tamaşaçı böyük bir rəğbətlə bu rəqsi qarşılayır. Və bizdə rəqsdə belə bir söz var, bisirovka. Yəni qaytağı rəqsi qutardı, tamaşaçı alqışlayır və yenidən elə bil solo hissələrindən başlayır, yaxud final, belə deyim, yəni sona yaxın o hissə başlanır. Dəfələrlə olub sizdə bu, yəni bisirovkalar və yaxınlaşır mı tamaşaçı sizə, yəni rəqqaslara, yəni hansısa bir xoş sözlər, xoş əhvalatlar olub mu bu, məsələn, qaytağı rəqsi ilə bağlı? Fransada biz gedmişdik, konsert verirdik, səhnə tikiblər, stadionun ortasıdır, yəni çox adam var. Bəli, xüsusi olaraq səhnə düzəldiblər. Xüsusi səhnə düzəldiblər taxtadan ki, bir balaca səviyyəsi yuxarı olsun, bəli, cəmaat görə bilsin də. 2 rəqs, 3 rəqs gedəndən sonra qaytağı rəqsi oldu. Qaytağı rəqsi vaxtı bir oynadıq, çağırdılar, bu əl çalırlar, çağırırlar, yəni təzimə gəlirsən. Bir dəfə, 2 dəfə, 3 dəfə bu cəmaat əl çəkmir. Hətta ayrı rəqsin musiqisi başladı, yenə də əl çəkmirdilər, əl çalırdılar deyənə. O musiqini saxladılar, yenə qaytağı rəqsinə bir də. Uşaqlar yorulub, amma o qədər həvəs var, o qədər cavanıq da o vaxtı, o qədər həvəs var ki, gəldik. Bir təxmini 4-cü dəfə ifa eləyəndə qaytağını, ancaq bisirovkanı ya, kütöv başdan ayağa oynamırıq, ancaq final nömrəsini ifa eləyəndə səhnə gördüyü belə gedir. Yəni səhnə, səhnə artıq dözmür. Səhnə dözmür, kim ki iştirak eləmirdi qaytağıda. Gəldi, gördü ki, düşüblər aşağıda, əlləri ilə, ayaqları ilə saxlayıblar səhnəni.
Qaytağı rəqsi həlbəttə ki, bir emosional olaraq, bir belə kişi xəsiyyətli rəqs olaraq, o hər zaman bizim üçün, şəxsən mənim üçün çox möhtəşəm olub. Biz hər zaman dövlət rəqs ansamblında çalışarkən, biz çox ölkələrdə, çox dünyanın hər bir 50-dən çox ölkələrində biz qaytağı rəqsimizlə hər bir zaman orada yaşayan azərbaycanlılarımızı, orada yaşayan digər oranın vətəndaşları üçün hər zaman biz o konsertləri gözəl şəkildə, möhtəşəm şəkildə ifa etmişik. Hətta bir neçə dəfə bizi səhnəyə dəvət edirdilər, biz onu yenə də ifa edirdik. Əvvəllər Azərbaycanda 100-ə yaxın qaytağı rəqsi olubdu. Bəli. Hansı qaytağı rəqsi deyəndə deməlisən, məsələn, pərzivan qaytağısını çal. Gəlin bunları axtarın. Və ya xucbala qaytağısını çal, zaqatala qaytağısını çal. Bunların hamısının adları var bu qaytağıların. Qaytağı bir rəqs deyil. Qaytağı rəqsində sizin hansısa bir trükunuz olubmu? Trükü 3 nəfər ifa eləmişik. Bir də trükum olub, dizi üstə dairəvi, bəli, hə. Bəli. Bax, bu trükları məsələn ifa eləmişəm. Qaytağı rəqsində sizin orada solo hissəniz də var. Bəli, o zaman əlbəttə ki, Fərhad müəllim dövlət rəqs ansamblında seçim edirdi. Kim hansı trükları edə bilər? Əlbəttə ki, seçimdə oldu ki, mən Tərəf Müqalibinin Vüqar Quliyev olub, Rufat Cafarov olub. Biz ikisimiz orada bir trük edirik və orada gözəl trüklarla əlaqədar, orada da həm də Tarana xanım Muradova orada ifa edir, Rüfət Xəlilzadə ilə bir yerdə bizim xalq artistlərimiz. Onlardan sonra trüklar başlayır və trüklarda da əlbəttə ki, Fərhad müəllimin seçimi ilə biz tamaşaçılara onları gözəl şəkildə göstəririk. Bu qaytağı rəqsi ilə siz bir çox filmlərdə də çəkilmişsiniz. Yəni, sənədli filmlər olub, Azərbaycan televiziyasının o qızıl fondunda saxlanılan kadrlar da var. Bir neçə məkanda bu qaytağı rəqsi məsələn çəkilmişdi. O vaxtı Leyla xanım Vəkilova idi vəli rəhbər, ondan sonra Afaq xanım Məlikova gəldi. Və həm Leyla xanımın dövründə çəkilib qaytağı rəqsi, həm Afaq xanımın dövründə çəkilib qaytağı. Siz həm orada varsınız, həm burada varsınız yəqin. Bulvar zonasında, bəli. Yəni ki, demək istəyirəm, 2 dəfə, 3 dəfə çəkiliş olur. Aha. Həmin bu oturduğumuz yerdə, bura o vaxtı boş idi. Səməd Urğun adına kinoteatr idi. Onun arxa tərəfində yallı çəkildi, qaytağı yaşıl teatrda çəkildi. Qalan rəqslər burada çəkildi. Bir də ki, idman o körpüsü var. Bəli, bəli. Bax, orada çəkildi. Görkəmli bir rəqqasımız Kamil Dadaşov var idi, amma o həmişə bizdə xatirələrimizdə var və Kamil Dadaşov qaytağı rəqsini çox sevərdi. Və həmişə Kamil müəllim axtarırdı öz davamçısını, baxardı, varmı davamçısı, ikinci Kamil varmı, yoxmu və təsadüfi olaraq Dövlət Rəqs Ansamblının hansısa bir konsertinə baxdı, sizi orada gördü, məhz qaytağı rəqsinin solo hissəsində və dedi ki, bax, bu rəqqaz mənim elə bir cavanlığımdır, mənim energetikam var onda, yəni bu elə bir ikinci Kamil Dadaşovdur. Hesabat konsertlərimiz bəli, bəli. Olur hər ay. O konsertlərin birində gəldi və səhnə arxasına gəldi, məni təbrik elədi, dedi sənsən. Bəs mən özüm də belə şok vəziyyətində qaldım. Əlbəttə gözəl bir sənətkarlardan bu sözü eşitmək, əlbəttə ki, insanı daha da ruhlandırır, insanı daha da istəyirsən ki, sənətinlə daha da çox-çox yaşayasan. Mənə çox xoş oldu. Rəqs elə bir şeydir ki, süni şəkildə rəqs etmək olmaz.
Bugüne bu kadar. Rəqs edin, rəqs edin ki, əhvalınız xoş olsun. Rəqs hərəkətdir, hərəkət isə həyatdır. Sağ olun, sağlıqla qalın.